bütün region da buna bir şahid oldu ki, doğrudan da bu iki dövlət arasındakı əlaqələrin səviyyəsi nə yerdədir. Bunu da Azərbaycan Prezidenti İlham Əliyev doğrudan da dostluqda, qardaşlıqda, tərəfdaşlıqda nə dərəcədə etibarlı olduğunu bir daha nümayiş etdirdi. Düşünürəm ki, bu doğrudan da iki ölkə arasında münasibətlərin ən yüksək səviyyədə göstəricisidir və bundan sonra da Azərbaycan və Türkiyə məhz bu cür ruhda öz tərəfdaşlıqlarını, qardaşlıqlarını, əməkdaşlıqlarını davam etdirəcəklər. Bununla bağlı geniş şərhə ehtiyac yoxdur, çünki bir neçə gün ərzində bütün türk aləmi bununla bağlı minlərlə, yüz minlərlə mövqe bildirdilər.